Şəhid ailələri və qazilərə qayğı İctimai Birliyinin tədbiri keçirildi. Tədbirdə şəhid ailələri, qazimiz Bahadur Talıbov, ictimai xadimlər və sosial media nümayəndələri iştirak ediblər. Tədbir dövlət himni ilə başladı. Ardınca şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Daha sonra birliyin gördüyü işlərlə bağlı hazırlanan video çarx təqdim olundu. Özü kiçik, ürəyi böyük vətənpərvər şəhid övladının təsirli çıxışı hər kəsi kövrətdi. Tədbirin gedişatında şəhid və qaziləri daim diqqət mərkəzində saxlamaq, onlara xüsusi qayğı ilə yanaşmalı olduğumuz vurğulandı. Xüsusilə bu addımın sosial media platformasına gerçəkləşdirilməsi bildirildi. Qeyd edək ki, şəhid ailələri və qazilərə qayğı İctimai Birliyi şəhid və qazi ailələrini daim diqqət mərkəzində saxlayır və onlarla mütəmadi görüşlər keçirir.